Hava nəqliyyatında Baş Gömrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat Şöbəsinə poçt vasitəsilə ölkə ərazisindən qanunsuz olaraq narkotik vasitələrin göndəriləcəyi barədə əməliyyat məlumatı daxil olub. Daxil olan məlumat əsasında sürətli poçt daşıma şirkəti vasitəsilə Azərbaycandan Avstraliyaya göndərilən ümumi çəkisi 8,45 kg olan poçt bağlaması saxlanılıb. Bağlamaya əvvəl Lima ləqəbli kinoloji xidmət iti tətbiq olunub və xidməti it poçt bağlamasına reaksiya verib. Bundan sonra qanunvericiliyə uyğun olaraq poçt daşıma şirkətinin əməkdaşının və hal şahidlərinin iştirakı ilə yoxlanılan poçt bağlamasından bir ədəd boz rəngli çarpayı üçün qızdırıcı döşək, bir ədəd kişi şalvarı və iki ədəd kişi köynəyi aşkar edilib. Daha sonra qızdırıcı döşəyin dikişləri sökülüb və içərisində tünt rəngli döşəyin üzərinə hopdurulmuş vəziyyətdə gömrük nəzarətindən gizlədilmiş açıq qəhvəyi rəngli kəskin iyə malik narkotik vasitəyə oxşar maddə aşkar edilib. Aparılan ekspertiza tədqiqatına əsasən, təmiz xalis çəkisi 402 qram olan tünt qəhvəyi rəngli həmin maddənin üstar üsulla hazırlanmış narkotik vasitə asetilə edilmiş tiryək olduğu məlum olub. Faktla bağlı araşdırma aparılıb.